Ateşkəs haqqında əldə olunmuş razılaşmaya baxmayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri sentyabrın 28-i saat 18:00 radələrində Azərbaycan ordusunun Kəlbəcər rayonunun Alagöllər istiqamətində yerləşən bölmələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu İskəndarov Nicat Hidayətoğlu yaralanıb. Hərbi qulluqçumuza lazımi tibbi yardım göstərilir. Azərbaycan ordusunun qeyd olunan istiqamətdə dislokasiya olunan bölmələr tərəfindən adekvat cavab tədbirləri görülüb. Bildirilir ki, baş vermiş insidentə görə bütün məsuliyyət vəziyyəti məqsədyönlü şəkildə gərginləşdirməyə çalışan Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.